Məni izləyən hər kəsə salamlar. Videoma xoş gəldiniz. Bugün mən sizlərə yaşıl qozdan çox faydalı bir məhlulun necə hazırlanmasını paylaşıram. Bu məhlulu hazırlamaq üçün may ayının axırlarında qozu dərmək lazımdır. Qozları gördüyünüz bu qayda ilə halqa-halqa doğrayıram. Tərkibi yodla zəngin olan məhlul yod çatışmazlığını aradan qaldırır və zob xəstəliyində istifadə olunur. İmmuniteti gücləndirir, viruslara yoluxmanın qarşısını alır. Bundan başqa, mədə altı vəz xəstəliklərində, diş əti iltihabı, boğaz ağrısı, saç tökülməsində çox faydalıdır. Qanı təmizləyir, qanda olan xolesterini azaldır. Stresdən qoruyur, yuxusuzluğun qarşısını alır. Sonra mən doğradığım qozları şüşə bankalara yığıram. 3 kiloqramlıq bankanı yarısına qədər qozla dolduruyorum. Sonra qozların üzərinə 50 gradus tutdan hazırlanmış spirt əlavə edirəm. Bundan sonra ağızlarını möhkəm bağlayıb 50 gün qaranlıq yerdə saxlayıram. 50 gündən sonra məhlulumuz hazır olmuş olacaq. Yaşıl qozun tərkibində B1, B2, B5, B6, B9 və AC vitaminləri, minerallardan isə dəmir, yod, bor, sink, mis, manqanez və tor kimi minerallar vardır. Bizim ailəmiz bu məhluldan 5 ildir istifadə edir. Çox xeyrini görmüşük və istədim ki, sizlər də hazırlayıb istifadə edəsiniz. Əgər videomu faydalı bildinizsə, kanalıma abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın. Sağ olun, Allaha əmanət olun.